Sepahın Naxçıvanla sərhədə yığdığı silah-sursat və canlı qüvvələrin yeri müəyyən edilib. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Məlumatda bildirilir ki, İran ordusunun Qərbi Azərbaycan əyalətinin Naxçıvanla sərhəddə yerləşən Poldəşt şəhərinə yığdığı silah-sursat və əsgərlərin məkanından yeni görüntülər əldə edilib. Kanal Sepah rəhbərliyinin Naxçıvanla dövlət sərhədi yaxınlığında hərbi təlimlər keçməyə hazırlaşdığını vurğulayıb.